Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bu gün sizə Binəqədidə 8 sot torpaqda təcil əlimyanında satılan 3 otaq əla bir həyət evi çəkib təqdim edirəm. Bağ evdə demək olar. Ev harda yerləşir? Avtovağzal tərəfdən gələndə Xırdalan dairəsinə çatmamış yolun sağına 500-600 metr içəridə. Deməli əsas giriş hissəsidir. Baxın qarşıda qarajdır. Evin yüngül kosmetik təmirə ehtiyacı var. 8 sot torpaqda satılır. 8 sot torpağa malikdir. Su, qaz, işıq sayğacları var. Qiymət 65 min manatdır. Otaqlar çox genişdir. Böyük bir otaqları var. Həyətin, belə deyək, belə çəkib sizə həyətini təqdim edim. Bizim həyətimizdir. Evdir. Evin qarşısında burada qarajı, həyətə girişi. Evi çəkməyə məncə ehtiyac yoxdur, çünki təmirə ehtiyacı var, amma otaqlar çox genişdir, hardasa belə deyim. 11-in 10-a 110 kvadratlıq bir burada ev var, görürsüz və həyəti. Ümumi 8 sot torpaqda yerləşir. Əsas Bakı-Sumqayıt yoluna çox yaxın bir məsafədədir. Satış qiyməti 65 min manatdır. Real alıcı olduqda evə baxandan sonra qiymətdə razılaşma olunacaq. Əlavə sual olarsa aşağıda sağ tərəfdə bizim əlaqə nömrəmiz var. Zəng edib məlumat ala bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.